Bağladığın düğün hələ açılmıyor başıma. Qəm süzülür yasa batmış torpağından, daşından. Bir de görüm neyniyərsən, dərd əlindən əylsən. Dərdə çarə təksə sənsən, sən də mənim deyilsən. Tək tənhayam, işim peşəm çölü düzü dolanmaq. Nə yamandı gizlicə oda yanmaq. Nə bir kəsə demək olur, nə də ki eşqi dammaq. Nadanlara desəm əgər deyəcəklər veynsən. Dərdə çarə təksə sənsən, sən də mənim deyilsən. Mən hər şeyi qurban verdim sənin ölmü eşqinə. Bu dünyanın dövlətindən götürmədim heçcənə. Qazandığım qəlbimdəki bastırdığım dəfinə, dəfinəm də, xəzinəm də, açarım da sənsən, sən. Dərdə çarə təkcə sənsən, sən də mənim deyilsən. İlkin əcəm, əziz dostum, azadamda, qulamda, azadamda. Var dövlət çoxunda var, adamlıq azadamda. Allah sənə var eləsin. Adamlar var olsunlar. Qabil Əzimov, de gəlsin qardaş. Qardaşım, çox sağ ol. Belə sözlər deyilsən ki, nə oxuyam onun qarşısında, ay qardaş, nə? Ay Allah, yenə də gəl üstünə. Thank you.